Abşeron rayon İcra Hakimiyyətinin başçısı İradə Gülməmmədova Qarabağ qaziləri amputant futbol federasiyasının nümayəndə heyəti ilə görüşüb. Tədbirdə qaziləri qardaş Ölsürə Türkiyədə qazandıqları uğura görə təbrik edən İradə Gülməmmədova ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda döyüşlərdə fiziki sağlamlıqlarını itirmiş vətəndaşların sosial müdafiəsinin daim Prezident İlham Əliyevin diqqətində olduğunu vurğulayıb. Qarabağ müharibə səriklərinə göstərilən dövlət qayğısının daim artmaqda olduğunu deyib. Amputan futbol federasiyasının prezidenti Rövşən Acıqoğlu görüşə görə qardaş Türkiyəyə minnətdarlığını bildirərək səfər barədə məlumat verib. Sonra qurumun vitse prezidenti ehtiyatda olan polkovnik leytnant Elmar Hüseynov qeyd edib ki, oyundan əvvəl Türkiyənin Gənclər və İdman Naziri Mehmet Muharrem Kasaboğlu Qaraqabğ qaziləri Amputan futbol komandasının futbolçuları ilə görüşüb. Səfər sərfəsində federasiya nümayəndələri və milli komandanın üzvləri Türkiyə Daxili İşlər Naziri Süleyman Soylu ilə də görüşüblər. Sonda komanda üzvləri mükafatlandırılıb. Xatırladığınız kimi komandamız Səfərcə sərfəsində Türkiyənin veteranlardan ibarət Türk Silahlı Qüvvələri Komandant futbol komandası ilə yoldaşlıq şöhrəti keçirib. Oyun 4-4 hesablı həscssəyə yönuşunlaşıb.